Azərbaycan teleməkanında baxımlı verilişləri, ekskluziv klipləri, maraqlı layihələri ilə böyük sevgi qazanan MTV Musiqi kanalı bu günlərdə yeni layihələrini tamaşaçılara təqdim edib. MTV Azərbaycan ixtisaslaşmış musiqi kanalı olmasına baxmayaraq, 44 günlük vətən müharibəsi günlərində proqram səbətində dəyişiklik edərək, cəfədə baş verən bütün hadisələri operativ şəkildə cəmiyyətə çatdırıb. 44 gün boyunca hərbi vətənpərvərlik mövzularına geniş yer ayırıb və bu xətti proqram siyasətində indi də davam etdirir. Müdafiə Nazirliyinin yaydığı bütün məlumatları, eləcə də Ali Baş Komandanın hər bir çıxışını anında, operativ və dəqiq, düzgün şəkildə hər an, yəni xəbərləri tamaşaçılarımıza çatdırırdıq. Siz bilirsiniz ki, bizim həmin anda internet problemi yaşanırdı. Yəni biz tamaşaçılarımızı xəbərsiz qoymaq istəmirdik. Artıq bütün tamaşaçılarımız da bilir ki, biz qaçan sətirdə siyasi xəbərlər, sosial-iqtisadi və mədəniyyət xəbərlərini işıqlandırmağa çalışırıq və digər kanallarda olduğu kimi MTV kanalı olaraq, media nümayəndələri olaraq media qurumu olaraq biz hər zaman Azərbaycanın, ölkəmizin mədəniyyətini, tarixini, adət-ənənələrini Azərbaycan gəncliyinə, eləcə də ölkəmizə və dünyaya, beynəlxalq aləmə düzgün şəkildə, tam şəkildə çatdırmağa borcluyuq və mənə elə gəlir ki, biz yetərincə bunun öhdəsindən gəldik. Böyük maraqla qarşılanan verilişlərdən biri Mətanət Əliverdiyevanın təqdimatında 6-8 proqramıdır. Şouya baxmaq lazımdır. Hər günün bir, belə deyək də, anı olur, hər günün bir şousu olur. Ona görə onu anlatmaq çox çətindir. Burada canlı efirdə nə baş verirsə, mən onu qabaqçadan heç cürə planlaşdıra bilmirəm. Ona görə də mütləq baxmaq lazımdır. Ancaq yeni layihələr bununla yekunlaşmır. 6 bazar. Eza Seyidcahanın təqdimatında istirahət günlərinin ən gözəl, ən maraqlı şovlarından biridir və cümə günləri İzzət Şov. Əlbəttə ki, burada da tamaşaçılara İzzət Bağırov öz sevənlərinə canlı musiqi ziyafəti verir. Amma bu hələ son deyil. MTV Azərbaycanın yeni uğurlu layihələri hələ davam edir. Qısa zamanda start götürəcək yeni verilişlərdən biri də düzə-düz adlanır. Veriliş həftədə bir dəfə yayımlanacaq. Şov biznesin ən öndə gedən, tanınıb, sevilib, seçilən simaları, həmçinin hətta məşhur insanlar ola bilər, müxtəlif sahələrin insanları, dəyərli sənətkarlarımızın da ən səmimi etirafları olacaq. Yəni, burada ola bilər ki, sırf sənətdən danışmayacaq, sadəcə onların ən sentimental tərəflərini tamaşaçılara çatdıracaq və təbii ki, tamaşaçılar bu tip layihələri çox sevirlər, verilişin aparıcısı da mənəm. Əminik ki, tez bir zamanda verilişimiz yayımlanacaq və uğurlu olacaq. Qısası görünən budur ki, bu il MTV Azərbaycan üçün kifayət qədər məhsuldar, tamaşaçılar üçün isə kifayət qədər əyləncəli il olacaq.